Dərman və digər tibbi təchizatda çatışmazlıq yoxdur. Ən ağır xəstələrin dərman və digər tibbi lazımi təchizatı tam aparılır. Bunu təbibin idarə heyətinin sədri Ramin Bayramlı Nazirlər Kabineti yanında operativ qərargahın briefingində çıxışı zamanı dedi. Tibb müəssisələri COVID-19 xəstəliyini törədən virusa qarşı hazırda təcrübədə tətbiq olunan əksər dərman vasitələri ilə təmin edilmişdir. Protokollara yeni daxil edilən bəzi dərmanların ölkəyə qısa müddət ərzində gətirilməsi də təmin ediləcəkdir. Bütün dünya ölkələrində qeyd etdiyimiz kimi çatışmazlığı müşahidə olunan cihaz, avadanlıq, dərman və digər ləvazimatların qısa müddət ərzində ölkəmizə gətirilməsi üçün istehsalçı ölkələrin tətbiq etdiyi məhdudiyyətlərin aradan qaldırılması, bunu xüsusi vurğulamaq istəyirəm, Azərbaycan Respublikası Prezidentinin şəxsi nüfuzunun sayəsində mümkün olmuşdur və möhtərəm Prezidentə təşəkkür edirik ki, bugün bunun sayəsində demək olar ki, tibb müəssisələrimizdə heç bir təchizat qıtlığı yaşamırıq. Təbibin İdarə Heyətinin sədrinin sözlərinə görə xaricdə təhsil alan 20-dən çox mütəxəssisimiz artıq Azərbaycandadır. Ölkəmizin imkanları hesabına xaricdə təhsil almış, Türkiyə Cumhuriyyətində təhsil almış, ölkəmizin yenə də dövlət proqramı çərçivəsində təqaüdü hesabına təhsil almış gənclərin keçən həftə anonsunu vermişdik ki, ölkəmizə gələcəklər. Artıq Azərbaycan Respublikasının birinci vitse prezidentinin təşəbbüsü, Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan ofisi və Heydər Əliyev fondunun dəstəyi ilə gerçəkləşən layihə çərçivəsində 20 nəfər mütəxəssis dünən ölkəmizin ayırdığı xüsusi təyyarə ilə Bakı şəhərinə gətirilmişdir və onlar xüsusi oteldə yerləşdirilmişdirlər. Bunların Azərbaycanda fəaliyyəti üçün, bu həkimlərimizin fəaliyyəti üçün xüsusi proqram hazırlanmışdır. Bununla bağlı sabah ayrıca briefing keçiriləcək və sizə məlumat veriləcəkdir. Gələn həkimlərimiz, həmvətənlərimiz vətənə xidmət üçün gəliblər, buradadırlar. Yaxın 3 ay ərzində bizlə bərabər olacaqlar. Həmkarları ilə burada bərabər təcrübə mübadiləsi edəcəklər. Həm xəstələrə müalicə xidməti göstərəcəklər, həm də bizim burada yerdə apardığımız təlimlərin keyfiyyəti, səviyyəsi və miqyası daha da bununla da artmış olacaqdır.